izləyicilər, bu da yük maşını bazarı. Bu cür maşınlardır yük maşını bazarında. Çoxu qazellər üstünü təşkil edir. Kim razılıq versə, qiymətləri ilə də maraqlanıb sizə deyə bilərik. Salam aleyküm. Salam aleyküm. Qardaş Zəhmət deyilsən, maşınız haqqında bizə məlumat verin. Maşın 208-dir. Mercedes gedir də buna? Bəli, 1992 ili. 2 motordur, təzə motoru təzə. Diferi, kanopkası sağlam vəziyyətdədir. Kraskadan da təzə çıxıb, yığılıb. Bir dənə çürüyü qalmıyor, hamısını cədəl yerlər çıxıbdır. Maşın da qiyməti 10.800 manat. 10.800 manat sondu mu yoxsa 800 keçmək olar mı yoxsa? Real alıcılara razılığa gəlmək olar. Yəni bütün 10.000-dən vermək olar. Olar. Maşınıza baxmaq istəyən olarsa hara yaxınlaşsın? Hansı rayonu? Bərdə rayonu, Əyrizə kəndi. Elə Bərdəyə gəlsə? Bərdə rayonu. Sonra mələk qalır. Bu maşınınız hansı ərazilərə işləyirmi, yoxsa necə deyəkmi? Yevlax Bərdə arasını marşrutda işləyirdi. Sərnişin daşıyırdı, Yevlax Bərdə. Ondan sonra məndə olub maşın. Bir ildir maşın məndədir. Sənədlər tam qaydasında. Yaxşı vəziyyətdə. Mühərrik yəqin ki, dizel, da bunlar? Bəli, dizel. Dizel yanacağı yandı. Yanacağı nə qədərdir? Nə qədər yandı bu son metrajı? Yəni, 100-ə? 100-ə yandırır 6-6,5 belədir. Yəni, dəyək yoxlamamışıq belə, 6-7 belə arası. Yəni, çox yandırmır da? Çox yandırmır, çox ekonomik maşındır. Çox gözəl. Bunu kimlər ala bilər? Kimə məsləhət bu maşını? Bunu sərnişin daşıyan, sərnişin daşımada. Mənim, təhlə daşıyırlar bununla. Yəni, hazırda icazə verirlər şəhər arası işləməyə, yoxsa bu maşınlara artıq icazə vermirlər? Deyil, icazə verirlər. İşləyə bilər. Rayonlarda bəli, bəli. İçərisi maşı salamat vəziyyətdədir, çox yaxşı vəziyyətdədir. Allah bazar versin, arzunuz ki, elə bu günləri satasınız. Sağ ol, sağ olunlar, inşallah. Sağ olun. Zəhmət deyilsən, maşınız haqqında bizə məlumat verin. Maşınım 97-nin maşınıdır, qazeldir, Ford motoru ilə. Təkərlər ikisi təzədir, dördü normaldır. Subaşda gördüyünüz kimi. Çox ekonom maşındır. Yəni, başqa heç bir problem yoxdur. Nə vaxtdan bu maşın sizdə? Maşın məndə haradasa bir 2 ildir. Nə işlədiriz? Yəni, bunun əsas nə? Bundan ancaq kartof soğan işinə baxıram. Yəni, ancaq belə alverniyyətlə belə başqa işlədir. Əsas hansı rayonun ərazidəsiniz siz? Bu, Bərdə rayonudur. Yəni, qıraq rayonlara gedirəm də. Yəni, kartof bax, toza gedirəm. Bax, meyir-meyir də alver üçün istəyir maşınlar. Yəni, raması heç bir problem yoxdur. Resorlar raması rezinlə yığılıbdır. Peridok, yəni, yağ kimidir. 1 qram problem yoxdur peridokunda. Nə qədər yük vurmaq olur? Yəni 4 ton, 4 ton yarım polnu gedir. Yəni vurub sürmək olur. Yəni motor karokasında tək kapli problem yoxdur. Motor karoka ikisi də dəyişilib də? Bəli, bəli, bunlar da yerə gedir. Difer necə? Difer öz diferdir yoxsa difer? Yox, difer öz diferdir, radnoy diferdir. Belə. Ford-dur bunlar, mühərriklə karoka Ford-dur. Hə, Ford-dur, Ford transitindir. Gücü nədir onların? Mühərrikin gücü. Gücü valla 150 olmalıdır, 160 olmalıdır, dəyək bilmirəm. Bat gücüdür, yoxsa kublon? Yox, motor 2.5-dir. 2.5 gedir. Hə, motor bunlardan hamısında 2.5 idi. Prostoy motor 99-cu ilin 56-lıq motorlardı, yəni 54-dür. Ehtiyat hissələri yəni tapıyan bilmirəm? Liboy yerdə, liboy yerdə. Heç bir problem yoxdur sağda. Yanacaq sərfiyyəti nə qədər? Belə yəni, trasta 8 yandırır, yüklü, yüzsüz fərq eləmir bunlara. Şəhər arası, kənd arası da 10 yandırır. Kondisioner qoydurmamışsınız ki? Yox, kondisioner yoxdur, amma peçiz adı hamısı təmtəzədir. Yəni, getməyə də söz yoxdur. Yaxşı gedir. Super, yəni, kim nətər deyir, yoxlayıb verə bilərəm. Yanında sürüb yoxlayıb. Özüm üçün yəni qoydurmuşam. Yəni, heç bir problemi yoxdur. Hazırda da deyirsiniz, problemi yoxdur maşın. Heç bir problemi yox. Maşının heç bir problemi. Qiymət neçədir? Qiymət 7 minə deyirəm. 7 min manata deyirsiniz. Bəli.
Yine bunun motor karavkasını bilenler bilir. Yani bunun 4200'e yer çıkır motor karavka. Pirdekalada adlı bir yerde. 3000 manat motordu karavka ile bir yerde. 1000 manat da zahmet hakkı alırlar. 200 manat da o radyatın adına gelir ora bura. Mesela yine senette yani düzelip de senetten. Senet bir tane dizel yazılmıyor. Bu da danıştan asıl olan bir şeydi. Yani o ya onluk oluyor hemen ya da yani problem değil yani onu yazmak. Algı sattı yani problem yaratmaz ki. Yok yok onu yani orada danıştan asıl olan bir şeydi. Yani ya onluk oluyor hemen yani belirli. Yani yanında aforumu telif vereceğim ona. Danıştan asıl olan bir şeydi. Ama o dizel yazılacak. Bəli, bəli, dizel yazılacak. 5 nömrü, renk istiyor, çıxıp ne koyarsan koy. Yani işte, maşininle bile 4 yıl, 5 yıl çap yani bunu heç de dolaşıyoruz yani hele maşını. Son fikriniz dedin neçə deyin? 7000'e deyirəm, indi alan real alıcı olsa yani. 500-600 mantordan keçmək olar mı? Baxır alıcıya da indi. Ha, əsas odur ki, sizden əlaqə satın. Hə, əsas odur ki, mənlər yola geçsin. Allah xeyir versin Erdar. Sağ ol, sağ ol. Salamun aleyküm. Aleyküm, salam, hoş gelirsin. Kardeş, zahmet değilse maşınız hakkında məlumat verin. Maşın ili 96'dır. Motoru, karavkası yaxşıdır. Ramasında çat yoxdur. Otur sür maşındır. Problemli maşındır. 4400'e deyirik. Lay lay deyir. Ne vaxtdan maşın sizdədir? Maşın 3 aydır bizdədir. Ne acəb tez satmaq istediniz? Səhv eləyib almışsınız mı? Yox, maşın öz daimin maşınıdır. 3 ayda məndədir, burası pul lazım deyin satıram. Ona göre de qiymətini laf aşağı deyirəm ki maşın geçsin. Real alıcıya endirim de olacak. 4 tane təzə təkəri var. Motoru yağ yemir, karabkasında səsi yox. Belə də maşındır. Diferin vəziyyəti necədir? Difer. Difer də yaxşıdır. Səs eləyir mi yoxsa? Yox, yox, səs eləmir. Polis kimi maşındır. Xərcləri nə qədərdir? Maşının nə qədər xərci var? 1000 manat qoyulsa maşın qəşəng olar mı? Bəli, bəli. Maşına 1000 manat qoyulsa maşın super maşın olar. Kosmetik işi. Yəni ancaq kosmetik işləri. Hə, kuza, kosmetik işi bütün qutar 1000 manat. Təkərləri necədir? Təkərləri yaxşıdır. İnsorları yığdırmışıq. Yəni elə xəst qoyulmasa da olar. Yəni alverə gedən maşındır. Yəni alıb alverinə gedir. Bu maşına alver üçün ancaq. Yəni mal bazarına, meyvəyə, tərəvəzəyə, yükə. Uzaq yola necə dəl verir mi yani? Bəli, bəli, əl verir. Bir 300-400 kilometr yol sürmək. Bəli, bəli, özür dilerim. Bir həftədir başından gəldi. Beynin sərfiyyatı nə qədərdir? Çox müştədir. 114, yaxşıdır. Yühlü mü yoxsa boş vəziyyətdə mi? Yoxsa fərq eləmir? Yühlü olanda 1 litr, 2 litr fərq eləyir. Baxır yükə də, bu 4 ton, 4 ton yarım yük vuranda fərq eləyir. Necə burada nəsə dəyişikliyi olunmu yoxsa özü bir elə yük götürə bilir mi? Yox, yox, götürə bilir. Özü, yani 4 bəl, ton yük götürmək qabiliyyəti var. 4 ton, 4 ton yarım yük götürür. Baxmaq istəyən hansı rayona yaxınlaşsın? Bərdələr rayonuna. Hə, elə Bərdəyə gəlsə bəl, görə bilərmiş. Son qiymət neçə olar? 4400-dən ona son qiymət 200 manat çıxar. 4200 manat son qiymət? Bəli. Allah bazarınızı versin. Sağ olun. İnşallah elə bu günlərim satıb gedərsiniz. Sağ olun, sağ olun. Salamun aleyküm. Aleyküm, salam. Kardeş, zəhmət deyilsə, maşının haqqında bizə məlumat verin. Maşının ili 2007, ZMZ motoru, super vəziyyətli motor, injektor, maşın əla vəziyyətli, rama boydan boya üstünlə yığılıbdır içi. Maşının 1 manat xərci yoxdur. Otur sür, yükünü vur sür. 5 ton yükə də hazır maşın. 5 ton yük vurmaq olar. Bəli. Yəni bu zavoddan bu qədər yüklə icazə ilə çıxırmı, yoxsa yox, sonradan gücləndirilir? Sonradan gücləndirilibdir də, ramanı siz adı təzdən gücləndirilir. İçinə əlavə şibirlər atılıb, yığılıbdır, hamısı hazır vəziyyətdir. Ümumiyyətcə 5 ton yük deyirik də, çox yük vuranda nəsə buna cərimə zədd tətbiq edə bilər ki? Yox, heç bir cəriməsi yoxdur, heç bir qazir işlədənlər özləri bilir ki, onun heç bir cərimə yoxdur, heç bir problemi yoxdur. Təkərlər necədir? Yəni o yükə dözürmü? Dözür, dözür, dözür. Laba, yük tutumu olsa, vura bilsən elə yük var ki, ağır yük olur, vur 6 ton vur, yenə problem var. Bunu özünüz mü yığdırmışsınız yoxsa bu vəziyyətdə mi alırsınız? Özüm yığdırıram qardaş. Mən alıram maşını, alıram, əl yazdırıram, yığdırıram orasını, burasını. 5 manat, 3 manat çörəyimə də satıram. Özünüz hansısa bir işin görürsünüz mü yoxsa? Hər işin, hər işin. Hər işin özünüz əlindən. Bir siresar işindən başqa, motorist işindən başqa qalan işlərin önündə. Hə, yəni bəzək işləri, dizayn işləri sizdir. Kosmetik işlərdir, hamısı. Burada mühərrik necədir? Yəni yağ yeməsi var mı? Heç nə, heç nə. Bir kapli də ola bilməz. Karabkası 5'di bunlar. Karabka 5'di, əla vəziyyətdədir, most əla vəziyyətdədir, hamısı əla vəziyyətdədir. Maşının 1 manat xərci yoxdur, otur sür maşını.
Yani bir il böyle işlədə bilər bunu adamlar. Valla işlədən adamdan asıldı. Ola bilər ki, iki il işlədə. Ola bilər ki, bir ay işlətməz. Adamdan adama fərq var. Adam var ki, onu elə sürür ki, bir ay da gelmir. O sürməyə garanti verənməli yaxı. Ümumiyyətcə, indiyə qədər bilmirəm, neçə ildirsə işləyirsiniz də bu işdə. Şikayət eləyən var mı sizdən aldığı maşınlardan? Mənim verdiyim maşınlardan mənim üstümə şikayətən qayıdan oldu. Yəni dediyiniz nədirsə həmən o maşında var. Yanacaq sərfiyyatında deyin, bunlar necədir? Yanacaq sərfiyyatı, ZMZ motorudur, injektordur, bunlarda biraz ekonomi gelir. Bu yüklə neredeyse 12-13 litredir. Yani yalandan deyim 10 litre yanır, o yalancı olar. Qiymət necədir? Qiymət 13 minə deyirəm, bir balaca razılaşma yerdə var. O balaca nə qədər edir? 1000 manat fərq eləyir mi? Yox, 1000 manat eləmir, 500 manat keçmək olar. 500 manat keçmək evet. olar. Baxmaq istəyəndə Bərdiyə yaxınlaşdım. Bərdiyə, Bərdiyə. Salamın əleyküm. Əleyküm. Əziyyət deyilsən, maşının haqqında bizə məlumat verin. Maşınımız Saturn'dur, yük maşınıdır, saz maşındır. Hansı ölkənin istehsalıdır bunlar? Bilmirəm bunu, elə alıb sürürəm. Alıb sürürüz. Alverin eləmirsiniz ki? Yox, yox. Nə vaxtdan sizdədir maşın? 2 ildir. Bunlar hansı şey yararlıdır, nə iş görmək olar maşını? Şirkət işçilər də ala bilir. Yani kent təsərrüfatına da alıb işlədirlər. Üstü bağlıdır da, yani bunu yağışla qara olanda, üstü olanda yani təsir eləmir içərisinə. Yox, yox. Maşının özünün kondisioneri yoxdur ki. Kondisioneri yoxdur, kondisioner. Yox, yox. Kondisioneri də yoxdur. Məhərikin gücü nə olduğunu bilmirsiniz? Məhərikin gücünü bilirəm ki, 3-5-dir. 3-5 dizel məhərikdir. Bəli. Yanacaq sərfiyyatı nə qədərdir? Yaxşı. Neçə yandırır yani gücü? Elə bir bunlar 100'e hesab olunanda harbuka 7 litre. 100'e 7 litre, yüksüz. Yoksa yükle? Yükle. Yükle bir yerde. Ancak bunlar da arka çekirde yoksa? Arka çekirde. Məhərikinin yağ yemesidir, diferdir, karofkasıdır, necədir? Hamısı sazdır. Maşınınızda ümumiyyətcə xərc nələri var, nələri dəyişmək, düzeltmək lazımdır? Heç şey, xərc olur ki, alıb sürmək. Belə xərc tələb eləmək lazımdır. Qiymət neçədir? 10 min. 10 min manata. Deyirsiniz mi yoxsa sonudur mu 10 min? Deyirik. Deyirsiniz. Bir 9500 verən olsa, 9000 verən olsa, sizinlə əlaqə saxlasın? 9000 verən yox, 9500 verən olsa hələ saxlasın. 9500 verən olarsa sizinlə əlaqə saxlasın. Allah xeyir versin. Sağ olun, sağ olun. Salamun əleyküm. Əleyküm. Zəhmət deyirsən, maşının haqqında bizə məlumat verin. Hətta bir izləyicilərimiz bu maşından da axtarırdı. Qardaş, bu 2011-in maşınıdır. 26 minə deyirəm. Vita'dır. Aha. Mercedes'in Vita'sıdır. Hə, Mercedes Vita. Neçə nəfərlikdir? 7+1. 7+1. Plus 1 sürücüdür də, yəni yoxsa öncə oturandır? Yox, 7-dir, plusa 1 8. Hə, sərnişin 7 dənə. Hə, 7 dənə sərnişin. Ancaq bu vəziyyətdə mi oturmaq olur yoxsa bunları sizin yəni dəyişmək çörmək də olur. Çörmək də olur. Hə, çörmək də olur. Öz sidenələrdə çövürük ki, oturduğun sidenədə çövürük ki, hissəsə. Hə, öz sidenələrini çevirib, yəni önə qoymaq olur. Bəli. Nə vaxtdan bu maşın sizdədir? 5 aydır. Necə tez satmalıdır? Bunu lazım. Hə, yəni sizi incitməyib ki? Xeyr, xeyr. Deyirəm, birdən izləyicilər yazır ki, tez satır, yəqin ki, maşında problem var ki. Heç bir problem də yoxdur. Mühərrik nədir? İkisi də. Dizeldir. Kondisioner yəqin ki bunlarda... Kondisioner də var. Yaxşı işləyir mi? Əla işləyir. Əlavə nə funksiyalar var yəni? Əlavə işləyir. İşıq sensorudur, şüşəsən sensorudur, belə şeylər var mı yoxsa? Valla yalan deyil, mənim başım çıxan. Hə, sizin başına çıxmıyor. Yalandan. Siz ümumiyyətcə bunu nəyə iş üçün almışdınız, nə işlədirdiniz? Heç nə, aldı uşaq almışdı, o özü Rusiya təşdir, qalıb qapıda. Dedim, ha, işləyə bilmədi. Yox, yox. Hansı rayonda da işlədirdiniz yəni? Mən Axsuda. Axsudasınız. Yəni baxmaq istəyən də olarsa Axsuya gəlsin mi? Lüboy yerə. Lüboy istədiyi. Hə, əsas odur sizinlə əlaqə saxlasınlar, gəlsinlər, baxsınlar. Nömrəmi görsünlər. Bir dənə maşınızda mən gördüyüm yəni təkərlərində biraz problem var. İki təkər təzədir, ikisi problem. Hə, ikisini dəyişmək lazımdır. Qiymət son neçə olar? Ondan 500 manat düşər. 26.500 mi yoxsa neçə? Yox, 25.500-ə verərəm. 25.500 manata verərsiniz. Verərəm.
Allah pazarınızı versin. Allah sağ ol, Allah razı olsun. Sağ ol.